bu üstünlüğünü de sübut etti. Abdüllatif Məhəmmədov kırmızı lentle sürücü, açık qəhvəyi kəmər. Xəyyam Həsənov ise yaşıl kəmərlə mübarizə aparırdı. Bu fənd təsdiq eləməyə cəhd edir, lakin bu fənd alınmadı. Yıxılaraq ayaqla zərbə. Abdüllatif Məhəmmədov şimdi hücuma başlayır. Daha çok el zərbələrine üstünlük verir. Xəyyam Həsənov ise rəqibinin bu zərbələrine davam getirir ve yine de Uşura fəndini tətbiq eləməyə çalışır. Uşura, Uramavaşı, bütün bu fəndlər Kyokushinkai təlimində ən effektli fəndlər hesab olunur və indi Abdüllatif Məhəmmədov kuvvetli zərbələr hesabına rəqibini tatamidən kənara çıxarır və hakim görüşü dayandırır. Mübarizə davam etdirilir. Yenidən Məhəmmədov hücumda da Rusiya karatekçisi kuvvetli zərbələrlə rəqibini yıxır və hakimlərin dördü də artıq bu məqamda qalibi elan edirlər. Və İpon elan olunur. Abdüllatif Məhəmmədov finala çıxır. Beləliklə finalda Rusiya və Azərbaycan karateçiləri qarşılaşacaqlar. Sokrat Süleymanov və Abdüllatif Məhəmmədov. Xəyyam Həsənov və Murad Tahirov ise yarışları 3-cü yerdə başa vuracaqlar. Bu bir qədər əvvəlki fragmentin təkrarıdır. Abdüllatif Məhəmmədov əsasən əl zərbələri ilə də Vazov texnikası hesabına qalib gəldi və bu zərbələr onda həqiqətən də çox qüvvətli, təsirli alınırdı. Və qeyd eləmək lazımdır ki, Məhəmməd Abdüllatifov birinci mərhələdə B qrupunda Elbrus Məmmədovla görüşdə də bax elə bu üslubda qələbə qazanmışdı. İdmançı ayaq fəndlərinə çox nadir hallarda yol verir və əsasən əl zərbələri ilə qalib gəlməyə səy göstərir.